konuştular ve Erdizal yok, Latin, Şuşi yok, Şuşa, Karmazar yok, Çelbeden, İravanyan yok, Kozalı, Matuni yok, Kozaven, Akna yok, Ağdam, Jarakan yok, Cebrail, Baranda yok, Fuzuli, Samasar yok, Qubadlı, Kofsakan yok, Zengiram, İstepanakert yok, Kançendi. Topraklarımızı kışan altından alınmasına göre başta Canan Prenentimiz, Ali Baş Komandanımız İlham Aliyev olmakla Qarabağda tarih yazan əskərlərimize, zabitlerimize, Rəşadət Lordumuza, Qarabağ qazilərimize teşekkür ederim. Allah Rəşadət Lordumuzu korusun. Amin. Allah Qarabağ qazilərimize şafa versin. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Şəhid anaların əllərindən öpürəm. Qarşısında baş əyirəm. Şəhidlər ölməz, vətən bölünməz. Ən böyük əskər bizim əskər. Qarabağ bizim idi, bizim də oldu. Sənin adın nədir? Nuray. Neçə yaşın var? 5. Familiyan nədir? Familiyası nədir bunun? Mən Səlimova Nuray Nadir. Hə, indi siz bir iki kəlmə deyin.